aile dramı üzerinde kurulan Ülker filminin gala gecesi keçirilib. Senari müəllifi Yeganə Kərimzadə olan Ülker bədii filmi Yeganə xanım filmin senarisini təqdim elədi. Təqdim eləyəndən təxminən bir ildən çox vaxt zaman apardı bu filmin çəkilişləri. Əsas zaman aparmağına da səbəb filmdə canavarlar yer alırdı. Canavar səhnəsi var idi. Mən o canavarları körpəlikdən götürdüm, böyütdüm. Yəni filmdə istifadə eləmək üçün yetişdirdim. Və bir də ki, fəsil önəmli idi bu filmdə. Çünki siz anonslardan da gördüyünüz kimi ağır dram faciə janrında olan bir filmdir. Ailə faciəsindən söhbət gedir. Və orada fəsillərin lazım idi ayrı-ayrı fəsillərdə çəkilişlər olsun. Buna görə də bir ildən çox zaman apardı filmin çəkilişləri. Sağ olsun gələn qonaqlarımız, sağ olsun izləyicilərimiz. Anşlaqla qarşılandı Ülker bədii filmi. Ülker bədii filmi Azərbaycanın bütün kinoteatrlarda olacaq və istədilən kinoteatra yaxınlaşıb bilet götürüb və izləyə bilərlər. Bu mənim ilk işimdir Rejissorskidən. Ülker filmi məişət ailə problemlərinə toxunmuşuq. Erkən yaşlarında qızların ailə qurması, bir ailənin axıda qızlarını erkən yaşda ailə qurduğuna görə ailənin necə əzab, istirab çəkməyi. Burada əlin arabasında oturan bir gəncin sevgi xilas eləyir. Mən sizlərə qısa məlumat verirəm. Məişət mövzusudur, dramdır, faciədir, ağırdır. Filmdə ilk dəfə canavardan istifadə eləmişəm. Faiq Nağıyev filmin baş prodüseri, layihə rəhbəri çox sağ olsun. Mənim üçün canavar təşkil elədi. Filmdə canavarı qabartmışıq. Sonda canavarla Ülkərin necə baş-başa qalmağını, biraz bunu sirr saxlayım tamaşaçılarımıza. Bu ssenari ilk mənə veriləndə oxudum. Təbii ki, biraz kədərli olsa da, amma bir gənc qızın həyatından bəhs edir. Və bu rol mənə verdiklərinə görə rejissorlara, bizim ssenari müəllifimizə, Yeganə Kərimzadəyə və mənim üstümdə əməyə keçən hər kəsə təşəkkürümü bildirirəm və ən başda isə mənim anam. Yəni bu şəraiti mənə yaratdı və mən çox şadam. İnşallah ki, təbii ki, bizim tamaşaçılar deyəcək bu filmimiz necədir. Necə bir qarşılanacaq tamaşaçılar tərəfindən hər kəsə təşəkkür edirəm. Yəni, gəlin, bu bir ilkdir. Yəni, bu mənim addımlarımdır kariyeramda. Mən Faiq müəllimlə artıq ikinci filmimdir. Amma bu filmdə mən başqa bir roldə olmalıydım. Sadəcə mənim teatrda qastrol səfərlərim olduğuna görə o rolü yox, başqa bir balaca bir epizod rol verdilər mənə. Burada mən Kazım rolünü oynayıram, həkim rolüdür. Fərq etməz mənim üçün. Əsas odur ki, film olsun, tamaşa olsun, mən oynamağı çox sevirəm. Və indi bugün artıq onun prezentasiyasıdır. Biz qala gecəmizi keçiririk. Tamaşaçılar bugündən etibarən Ülker filminin bütün kinoteatrlarda izləyə bilərlər. Sevindil Fətəliyev, Samir Əliyev, Bugün TV.